Arteriyalar, venalar və onların qan damar sistemindəki rolları haqqında danışaq. Əvvəlcə bu videoya fasilə verib öz-özünüzə düşünün. Arteriya və venalar nədir bilirsinizmi? Bu tip şəkillərin çoxunda arteriyaların qırmızı, venaların isə göy rəngdə çəkildiyi deyilir. Hətta arteriya sözünü qırmızı rənglə yazdım və venaları da göy rəngdə. Bu isə onlarda oksigen miqdarını göstərir. Yeganə mümkün izah odur ki, arteriyalar oksigenlə zəngin qan daşır. Oksigenləşdirilmiş qanı Venalar isə oksigensiz qan daşır. Beləliklə qanda daha az oksigen var. İndi isə bu belə deyil. Bir çox halda arteriyalar oksigenləşdirilmiş qanı daşır, venalar isə oksigensiz qan daşır. Gördüyümüz kimi bu hər zaman belə deyil. Oksigenli və oksigensiz qan, eləcə də göy və qırmızı rənglər haqqında danışmışkən, digər yanlışlıqlar haqqında da danışmalıyıq. Oksigensiz qanın göy göründüyü deyilir və buna görə də insanlar buna inanır ki, əgər siz biləyinizə baxıb oradakı damarları görə bilsəniz, Bir qism göy damarlar görəcəksiniz. Dərinizin xaricindən baxdığınız zaman onlar göy rəngdə görünürlər. Bunlar isə əslində venalardır. Qollarımızdakı venallar oksigensiz qanı daşıyır ki, bu da uyğunsuzluğun olduğu məqamdır. Oksigensiz qan göy rəngdədir. Qanın göy olmadığı ortaya çıxdı. Bu al qırmızı rəngdədir. Venalların göy rəngdə olma səbəbi dərinizdən keçən işığın optikasıdır. Venalların kənardan görüntüsü və əks olunmasıdır. Bu əsl qanın rəngi deyil. Mən isə arteriya və venalların fərqləri haqqında aydın izahat verməmişəm. Bu ikisini ayırmaqla arteriyaların qanı ürəkdən daşıdığını izah edəcəm. Ürəkdən gələn qanı, ürəyə gedən qanı isə venalar daşır. Ürəyə gedən qan. Ürək şəklinin bu hissəsini böyüdürəm ki, daha aydın görəsiniz. Gördüyümüz kimi arteriya və venalar arasında bu ilk izah ya da ilk fərqlilik niyə həmişə olmur? Təsəvvür edin ki, ürəkdən qan axır. Qanın ürəkdən geri axdığı anda qan düz burada olacaq qan arter vasitəsi ilə axır. Aorta qollarını görürsünüz. Qan başınıza doğru axır. Əgər bu belə olmasaydı, ölə bilərdiniz. Ardınca bədənin qalan hissəsi boyunca aşağıya doğru qayıdır. Ən çox oksigena malik olan qandır. Beləliklə, bu qan bədən boyunca axacaq. Bu arteriyalar ən kiçik şaxələr formalaşana qədər şaxələrə bölünməyə davam edir. Bu həmin yerdir ki, qan öz oksigenini mayelərə və onların ətrafındakı hüceyrələrə verir. Daha sonra isə qan də oksigen azalır. Bağmayaraq ki, oksigensiz qan göy deyil, diaqramlarda bu qan göy rənglə işarələnir. Mən də eyni şeyi edəcəm. Bu damarlar venalara daxil olur. Kapilyarlar qaz və maddələr mübadiləsinin həyata keçdiyi və arteriya və venalar arasında körpü yaradan çox xırda damarlardır. Kapilyarlar boyunca getdikcə qan sonra ürəyə qayıdır. İndi isə qan venalarla ürəyə doğru gedir. Sağ qol ağcıq daha sonra sol mədəciyə gəlir. Sonra isə ağciyərlərə doğru sorulur. Bu arteriya və venalar haqqında ilk izaha aid olan istisnadır. Düz buradakı is arteriyadır. Baxmayaraq ki, az oksigenli yaxud oksigensiz qanı daşıyır, bu da arteriyadır. Çünki qanı ürəkdən daşıyır. Lakin belə olan halda arteriya qanı bədənin qalan yerinə yox, məs ağciyərlərə daşıyır. Az oksigenli qan daşmasına baxmayaraq, bu arteriya ağciyər arteriyası adlanır. Qan ağciyərlərə getdiyindən, ağciyərlərdə qazlar mübadiləsi baş verir. Qan oksigenlə zənginləşir və ürəyə qayıdır. Qan düz buradakı damarlarda ürəyə doğru qayıdır. Baxmayaraq ki, bu damarlar oksigenlə zəngin qandaşır. Onlar venalar hesab olunur. Çünki bu damarlar qanı ürəyə doğru aparır. Bunlar isə ağciyər venalarıdır. 6-cı dövür yenidən başlayır. Ağciyər venaları oksigenli qanı sol qulaqcığa, sonra sol mədəciyə ötürür. Sonra isə bədənin qalan hissəsinə, böyük qan dövranında isə aortaya ötürülür. Kiçik qan dövranı qanı ağciyər vasitəsilə daşıyır böyük dövranı isə qana bədənin qalan hissəsinə aparıb gətirir. Arteriya və venalar arasındakı əsas fərqi öyrəndik. Ancaq bunlar haqqında bildiyimiz digər maraqlı faktlar hansılardır? Onu da yadda saxlayaq ki, arteriyalar ürək tərəfindən bədənə pompalandığında onlarda yüksək təzyiq olur. Məs bunları bir kənarda yazım. Yüksək təzyiq. Əgər yüksək təzyiq kimi arzuolunmaz problemlə qarşılaşsaydınız və arteriyanı kəsməli olsaydınız, yüksək təzyiq səbəbindən daha çox qan fışqırardı. Hətta vena kəsildiği haldan daha çox. Kəsdiyiniz zaman bir çox hallarda kapilyarları kəsirsiniz. Sanki barmağınızı deşirsiniz. Bir yığın kapilyar kəsilir və buna görə də qan çox yavaş-yavaş axır. Arteriyalar yüksək, venalar aşağı təzyiqlidir. Qanın ürək tərəfindən birbaşa vurulması bunun arteriyalar olduğunu düşünmək üçündür. Lakin qan kapilyarlara getdiyi və venalarla qayıtdığı zaman bir növ yavaş-yavaş ürəyə qayıdır. Yəni qan birbaşa vurulmur. Bu səbəbdən venalarda qanı ürəyə qaytarmaq üçün yüksək təzyiq olmur. Klapanlar isə çox hissədə qanın bir istiqamətə getməsini təmin edir. Venalardakı qanı qırmızı rəng çəkirəm ki, venalardakı qanın qismən göy olduğu yanlışlığı ilə davam etmək. Arteriyalardakı qan daha yüksək təzyiq altında olduğundan, müəyyən zaman kəsimində sabit qan səviyyəsini daşımaq üçün daha az səviyyəyə ehtiyac olur. Buna görə də arteriyaların həcmi aşağıdır. Digər tərəfdən isə venalar yüksək həcmlidir. Fərqliliyi dəyərləndirmək üçün arteriyalardakı qan səviyyəsi bədəndəki bütün qan səviyyəsinin 15%-nə, venalardakı qan səviyyəsi isə təxminən 65%-ni təşkil edir. Qalan qanın harada olduğunu maraqlanırsınızsə, təxminən 5%-i kapilyarlarda, 5%-i ürəkdə və 10%-i isə ağciyərlərdədir. Videonu burada yaxınlaşdırıram. Xatırlamalı əsas məqam odur ki, arteriyalar qanı ürəkdən aparan damarlardır, venalar isə qanı ürəyə daşıyan damarlardır.